Keçək 16-cı suala. 16-cı sual maraqlı bir sualdır. Funksiyanın qrafikinin y bərabərdir bir düz xətti ilə kəsişmə nöqtələrində. Kəsişmə deyilsə biz bərabərləşdirək x kvadratı minus 4x üstə görək m minus 1 bərabər 1-ə. X kvadratı minus 4x üstə görək m minus 2 bərabərdir 0-a. İndi. İndi mənə deyir ki, düz xətti ilə kəsişmə nöqtələrində çəkilən toxunanların bucaq əmsalları hasili. Buna iki dənə toxunan çəkilsə y bərabərdir k1 x plus b y bərabərdir k2 vuraq x plus b. Bucaq əmsalları hasili k1 vuraq k2 bərabərdir mənfi 6 verir. Buna görə m-in qiymətini tapın deyir mənə. Əsas işə başlayıram indi. Bax, belə bir şey almışdıq. Əyrinin törəməsi düz xəttin bucaq əmsalına bərabərdir. Əyrinin törəməsini tapıram. 2x1, 2-də nə olacaq? 2x1 minus 4 bərabərdir k1-ə. 2x2 minus 4 bərabərdir k2-yə. İndi burada da mənə deyir ki, bunların hasili k1, k2. Bunlar qırsam olacaq 2, x1 minus 4 vuraq 2 x2 minus 4 bərabərdir mənfi 6 hasili. 2 x1 x2 minus 8 x1 plus x2 plus 16 bərabərdir mənfi 6'ya. X1 plus x2'miz burada nəyə bərabər? 4'ə bərabərdir. X1 vuraq x2'miz isə m minus 2'ye bərabərdir. 2 vuraq m minus 2 minus 32 plus 16 bərabərdir mənfi 6'ya. Buradan 2 vuraq m minus 2 m minus 2 burada eləyəcək mənfi 16 bunu vurub açanda 2x1 yox 4x1 x2 olacaq. Burada olacaq 4 vuraq m minus 2. 4 vuraq m minus 2 bərabərdir 10'a. M minus 2 bərabərdir 2 tam onda 5'e. M bərabərdir 4 tam onda 5'e. Cavab olacaq Y bəndi. Gördüyünüz kimi. Adi bir şeylər elədim. Məsələn, burada nə elədik biz? Törəməni tapdım. Burada salam. Qalanlarını da yerinə qoyduq. Burada kökləri cəmimiz məlum məsələdir. Kökləri cəmimiz 4'dür. Hasilimiz m minus 2'dir. Yerinə qoyduq və salam. Cavab oldu. M bərabər 4 tam onda 5. Keçək 17-ci suala. Məxrəci 280 olan düzgün kəsirlərdən neçəsi sonlu onluq kəsir şəklində göstərmək olmaz. 280 isə 282 142 35 5 7 70 edir. 72'ye 35 5 7 7 1. Bizə nə lazımdır? Bizə 2 və 5 lazımdır. 7-ni tutluyuram. Məxrəc oldu 40. Sonlu olmaq üçün məxrəcə 2 və 5 olmalıdır. 2 de olabilir, 5 de olabilir. Neçə olacaq? 39 düzgün kəsirim var. Bunlar sonludur. Bizə deyir, olmaz. 39'un sonlu göstərmək olar. 279 düzgün kəsirimdən 39 düzgün kəsirimi çıxaram sonlunu. Qalacaq 240 nə olacaq? Bizə son mənə deyir, göstərmək olmaz. Bizə lazım olan 39'un göstərmək olarsa qaldı 240'a. 18. Deməli buradan 4S1 bərabər deyil. Bunların hamısını 12 kat seç. Bu olacaq 3K. Bu olacaq 4K. Bu da olacaq 2K. Yəni 3K oldu S1'imiz. 4K S2'miz. 2K. Mənfi 4'dən 5'e kadar burada integrallarsa biz yukarıda olanları toplayacağız.
S1 plus S3 minus S2 beraber deyil 8M. S1'in kıymeti 3K, S3'ün kıymeti 2K, minus S2 4K beraber 8'e, K beraber 8'e. Menfi 1'den 5'e kadar soruşursa, bak buradan buraya kadar. Bize lazımdı yukarıdan S3 çıxaq, S2 bunun kıymetini. S3 2K çıxaq, çıxaq 4K, S2'nin kıymeti oldu. Menfi 2K. K'nın kıymeti 8 olsun. Menfi 2 bıraksa 8 cevap olacak. Mənfi 16 Y bəndi. Keçirəm 19-cu suala. Rahat sualdır bu. ADB-ni verib bizə 70 dərəcə. Verib ki, BD bərabər 2 dənə AC. Yəni, bura A'dır, bura 2 A'dır. Düz bucağı üst bucağı median çəksəm. A. Gördüyünüz kimi median hipotenuzun yarısına bərabərdir. 70 isə bərabər AA olduğu üçün burada olacaq 70. Yerdə qaldı 40. Bərabər qalmaq üçün burada oldu 40. Mənə C bucağını soruşdu. Cavab olacaq 40 dərəcə C bəndi. Keçək 20-ci suala.